çox partlayış nəticəsində başımdan xəsarət almışam. Peki, döyüşdə fərqlənməyə görə medalıyla təltif olunmuşam. O medalları mənim dövlətin başçısı. Kanalımıza müraciət edən Bakı şəhəri Buzovna qəsəbə sakini Qazi Elnur Rüstəmov bildirir ki, o vətən müharibəsi bitdikdən sonra ona sosial müavinət da verilməyib və mənzil məişət şəraitinin bərbat halda olduğunu, heç bir köməkliyin isə edilmədiyini deyir. Qazimiz əlavə edir ki, onların yaşadıqları qəsəbədə cəmi 2 dənə təcili yardım var və həm həkim, həm də maşın çatışmamazlığı yaşanır. Belə olan halda isə kənd sakinləri çətinlik çəkdiyini və hətta təcili yardımın gec gəlməsi ucbatından ölənlərin belə olduğunu qeyd edir. Vətəndaş kanalımız vasitəsilə Səhiyyə Nazirliyinə müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Salam hamıya, mən 2-ci Qarabağ qalası Azərbaycan Respublikasının ərazi bütövlüyü təmin olunması vaxtında yanında olan minamyot partlayışı nəticəsində başımdan xəsarət almışam, yüksəkliyindən yıxılıb travma almışam başımdan və bu inə əlaqədar ölkənin çox yerlərində olmuşam. Məsələn, Akademik Fuad İsmailovun qəbulunda olmuşam. Emosional davamsız tip şəxsiyyət pozuntusu F63 yazılıb burada. Bir növrə psixiatri yerdə şəkil olmuşam, mən orada olmuşam, burada olmuşam. Bütün psixoloji nə qədər yerlər var, psixilər hamısında olmuşam. Ağırda da maşallah olmuşam. Bir sali psixi xəstəxanada olmuşam. Bir problemlərim var da, başımda testes problemlərim olur. Döyüşdə də fəal iştirak elədiyimə görə, Xocavəndin azad olunmasına görə cənab prezident tərəfindən medalla təltif olunmuşam. Bir də ki, döyüşdə fərqlənməyə görə medalı ilə təltif olunmuşam. Bu medalları mənim dövlət, bu dövlətin başçısı elə belə verməyəm. Amma mən bu inə əlaqədar baxmayaraq ki, mənə sonra hər bir istəyən komandiri tərəfindən fəxri fərmanla təltif olunmuşam. Və bir neçə də beləncinə xüsusi çoxdur beləncinə şeylər. Amma mənə düzdür, bunlar fəxri adlar olsalar da, amma bugün mən bu fəxri adlarda nə qədər ehtiyacım varsa, bir o qədər də mən şəraitimi yaxşılaşdırmasına ehtiyacım var. Düzdür ki, mən heç bir şey üçün döyüşmək uğrunda gedməmişəm. Vətənimin müdafiə ehtiyacı var idi, mən canımla başımdan gedmişəm, borcumdur. Amma bugün cənab prezident Ali Başkomandan tərəfindən, dövlət tərəfindən mənə və mənim kimi qazilərə hansısa dövlət tərəfindən bir imtiyaz ayrılıbsa, bizə haqq olaraq nəsə verilibsə, bunlar bizə verilmirsə, bu bizə olunan ən böyük haqsızlıqdır. Heç olmasa bizim haqqımızın yüngündə. 2 ildə müharibə qarıb, nə suğorta ala bilmişəm, nə harasa müraciət edirəm, baxan var. Mən bunu həm öz adımdan, həm bütün bu kənd cəmatının adından ilk öncə bu sözümü Səhiyyə Nazirliyinə demək istəyirəm ki, yəni bu kənddə 45 min, 50 minə yaxın kənd əhalisi var, rəsmən qeydiyyatda olan. Amma bu kəndin cəmi bir dənə nə deyirlər ona, təcili yardım stansiyası var. Orada da cəmi 2 dənə təcili yardım maşını, 2 dənə də həkim heyəti var. Yəni, bir vızva qanunla bir həkim 3 saat ərzində, 2 saat ərzində 3 dəfə təcili vızva getməlisə, buradakı həkimlər 2 saat ərzində bəlkə 7-dən, 8-dən yerə gedir. Yəni, onları qınamıram mən, onların heç bir günahı yoxdur. Əksinə təşəkkür edirəm bütün təcili yardım içilərini. Amma bu problemi bu kənddə nəzərə almaq lazımdır. Burada qonşuluqda təcili yardımın gecikməsi nəticəsində dünyasını dəyişən də var. Burada hamilə qadının doğum sancıları tutub, təcili yardım çağırıblar, gəlib çıxmadığı üçün başqa bir taksiyə və ya başqa bir maşına mindirib apardıqlar üçün yolda azad olan xanım da var. Zoruna qəsəbəsinə təcili yardım maşını və heyəti ayrılsın. Çünki bu kənddə o barədə vəziyyət çox acınacaqlıdır. Bir xalqın birincisi sağlamlığını düşünmək lazımdır. Sağlam xalq, sağlam cəmiyyətdir. Əgər bu cəmiyyət sağlam deyilsə, demək, oradan heç bir şey gözləmə.